Təhsil millətin gələcəyidir. Hər bir millətin təhsilli, istedadlı, intellektli gənclərə ehtiyacı var. Hər bir vətəndaş daim öz istedadı, bacarığını və biliyini inkişaf etdirməli və çalışmalıdır ki, öz xalqına öz tövbəsini versin. Bugünkü həm söhbətim də belə gənclərdəndir. Yaşının az olmasına baxmayaraq, böyük uğurları var və həmçinin də böyük bir məsuliyyət var bu şəxsin çiyinlərində. Söhbət kimdən gedir və hansı sayda uğurlar qazanıb növbəti həm söhbətimiz bunu bilmək üçün sadəcə olaraq Kəpəz TV-yə köklənməlisiniz. Zəhra xanım, xoş gördük. Xoş gəlmiş siz. Zəhra Zeynalova kimdir? Özünüzü bizə və tamaşaçılara təqdim edin. Ulu öndərimizin təhsil millətin gələcəyidir kəlməsini özünə həyat devizi seçən, çalışdığı müəssisənin şagird və müəllim kontingentinin daim bir addım öndə olması üçün var gücü ilə çalışan bir insandır. Həyat və uğur hekayənizdən ən diqqət çəkən məqamlar, ən maraqlı məqamları? Həyat hekayəm daha çox kariyeramla əlaqədardır. Hansısa bir respublika səviyyəli müsabiqədə yer tutmamız mənim üçün ən böyük uğurdur. Bunlardan elə bu tədris ili Ulu öndərimiz Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü ilə əlaqədar şagirdimizin respublikada 3-cü yer çıxması ilə ən yaxşı təqdimat müsabiqəsində 3-cü yerə çıxmasını özümün ən böyük uğurum sayıram. Çünki o şagirdin orada çıxış elədiyi təqdimat Ulu öndərə aid olan bütün sözlərin müəllifi özüm idim. Bundan əlavə, digər tədris ilində ədəbiyyat biliciləri müsabiqəsində şagirdimizin respublikada 2-ci yerə layiq görülməsi liseyin və o cümlədən bizim ən böyük uğurlarımızdan biridir. Yəni, təhsil sahəsində yerinə yetirdiyim hər hansı bir layihənin uğurla nəticələnməsini öz uğurum deyə görürəm. Zəhra xanım, təbii ki, bugün bir liseyin direktoru olan Zəhra Zeynalovaya qədər məktəbli Zəhradan bugünə kimi keçən bir yol var. Bax, o yolda hansı mərhələlər oldu? O mərhələləri keçdiniz və bugün bir lisey direktoru olaraq, gənc kadr olaraq bizim qarşımızdasınız. 1993-cü ildə Göygöldü şəhər 3 saylı orta məktəbin 1-ci sinifinə daxil olmuşam. Məktəbi fəkullənmə ilə bitirdikdən sonra 2004-2008-ci illərdə Gəncə Dövlət Universitetinin kimya-biologiya fakültəsini bakalavr pilləsi üzrə bitirmişəm. 2008-2010-cu illərdə yenə eyni universitetin magistratura pilləsini insan-heyvan fiziologiyası fakültəsini bitirmişəm. Hər iki təhsil pilləsini fəkullənmə diplomu ilə bitirdikdən sonra hal-hazırda Azərbaycan Dövlət Aqrar Universitetində doktorantura şöbəsi üzrə təhsilimi davam etdirirəm. Yəqin ki, bir ay ərzində də müdafiəm bitir artıq və fəlsəfə elmlər doktoru adını almağa hazırlaşıram. Və 2008-ci ildə artıq, belə deyim ki, bakalavr pilləsini bitirdikdən sonra elə Göygöl rayon Texniki Təbiət Fənlər Təmali Liseyə kimya-biologiya müəllimi olaraq təyinat aldım və həmin liseydə pedagoji fəaliyyətə ilk dəfə başladıqdan sonra 2012-ci ildə dərs hissə müdürü təyin olundum. Bir il keçdikdən sonra isə artıq bu liseyə direktor olaraq təyinatım vurğulandı. Bu da artıq mənim həmin vaxt 27 yaşım var idi. Çox ağır vəzifə gəlirdi ki, gənc kadr və belə deyim ki, indiyə qədər çiyin-çiyinə vuruşduğumuz müəllim kadrlarına, müəllim heyətinə artıq rəhbərlik eləyəcəm. Təbii ki, bir balaca ilk illər çətinliyimiz olsa da, kollektivimin dəstəyi sayəsində belə deyək ki, uğurlarımız davam etdi, kariyeramı beləcə ilk illərdə başlamağa çalışdım. Təklif oldu sizə, qərar verərkən çox mu tərəddüd etdiniz, yoxsa gözlənilən təklif miydi? Əslində təklif olunmadı, birbaşa nazirlikdən, belə deyim, təhsil şöbəsindən təyin etdilər və belə deyək ki, əgər mənə qalmış olsaydı, həmin illərdə yox cavabı verəcəkdim hətta. Niyə, nə qorxudurdu sizə? Çətin miydi yaşlı nəsil nümayəndələrinə rəhbərlik etmək, yoxsa məsuliyyəti mi çəkindirirdi sizə? Əslində, yaşlı nəsillə dil tapmaq, belə deyim də ki, mənim üçün çox asan idi. Sadəcə olaraq, peşəmin və ya vəzifəmin gələcək məsuliyyəti ağır gəlirdi. Hər hansı bir şagirdin gələcək həyatı bizim əllərimizdə idi. Hər hansı bir gələcəkdə cəmiyyətə buraxacağımız vətəndaş, bizim əqdəli vətəndaş bizim əlimizdən çıxmalı idi. O məsuliyyət bir balaca qorxudurdu. Ondan sonra isə, belə deyim, o qorxularımızı yendik və hər şey qaydasındadır. Bəzi gənclər vurğuluyurlar ki, xüsus olaraq uğur qazanmış gənclərə qarşı yaşlı nəslin nümayəndələrində bir qısqanclıq var.
Siz necə düşünürsünüz? Yox, xeyr. Əslində elə deməzdim. Əksinə, pedaqoji fəaliyyətim o cümlədən, vəzifə fəaliyyətimin ilk illərində daim yaşlı nəsildən dəstək görmüşəm. Onların təcrübəsindən yararlanmışam. Hətta indinin özündə belə müəyyən bir bilmədiyimiz təbii ki sahələr olur. Yenə də yaşlı nəsilə müraciət edərək onların fikirlərini alıram və təcrübəsindən daim yararlanıram. Onlar olmasa biz inanmıram ki irəli gedə bilək. Belə bir fikir var ki, hər bir müəllim uğurlarına görə ilk növbədə öz şagirdlərinə borcludur. Siz necə düşünürsünüz? Nədir sizin uğur sirriniz? Uğur sirrim şagirdlərimi şagird gözündə görmürəm. O cümlədən tək bu söz şagirdlərə yox, kollektivimə də aiddir. Hansı kollektivin üzvündən soruşsanız mənim haqqımda deyəcək ki, o bizimlə bir rəhbər kimi yox, sanki həmkar kimi davranır. O cümlədən şagirdlərin heç birindən direktor kimi və ya belə deyim ki, yüksək vəzifəli şəxs kimi davranmıram. Şagirdlərimin də tərəfindən sevilməyimin ən böyük bir yəqin ki, stimulu bu olacaq. Şagirdlər bu səbəbə görə məni daha çox sevirlər. Sizin uğur sirriniz budur mu? Yəni şagirdlərlə şagird kimi davranmaq, mən də onlardan biri kimi oluram, müəllimlərlə eyni taktikadan istifadə etmək. Bunda mı görürsünüz? Yoxsa başqa mı bir xüsusi bir uğur hekayənizə aparan yolda bir xüsusi bir sir var ki, bu sizin özünüzə məxsusdur? Deməli, dediyinizlə razılaşıram. Bir də şagirdlərin daim, belə deyək ki, arxasında dayanıb hər bir problemini bilib, onların problemində yanında olmağa cəhd edirəm. Hər zamanda belə deyək ki, müsbət nəticələr əldə edirik. Hətta problem olur, şagird gedib valideynə yox, gəlib birbaşa psixoloqumun yanına da gəlmir, öz yanıma müraciət edir ki, müəllimə, belə bir problemimiz var, nə edək? Yəni, belə deyim də, bu kontingentimiz balacadır, özünüz gördünüz. Hal-hazırda bu ilki tədris ilində 170 şagirdim var. İnanırsınız, onlarla hər birinə vaxt edib fərdi halda, individual şəkildə bu otaqda görüşürəm. Hər birinin problemini, belə dərdini bölüşməyə daim cəhd edirəm. Yəqin ki, uğurumun ən böyük səbəblərindən də biri bu olacaq. Zəhra xanım, diqqətimi bir məqam çəkdi. Bir neçə müsahibimizin dilindən eşitmişəm bunu ki, tələbələrim, şagirdlərim öz valideynləri ilə bölüşmədiklərini gəlib sərbəst şəkildə çəkinmədən mənimlə bölüşürlər və həlli yolunu birgə taparaq. Valideynlərdə çatmayan nədir? Hansı maniyədir ki, övladları öz problemlərini, çətinliklərini, təbii ki, istisnalar var, bunu hamıya şamil etmək olmaz. Valideynlərinlə deyil, müəllimləri ilə, hətta çəkinmədən direktorları ilə bölüşürlər. İnanırsınız, bu bizim çağdaş dövrümüzün ən böyük problemlərindən biridir. Biz belə görmüşük də, qızın problemi olar, anaya danışar və ya övladın problemi olar, onun birinci rəfiqəsi anası olar. Yəni, kiminləsə bölüşər. Hal-hazır ki, bəzi valideynlərimiz övladları ilə çox böyük sərhəd, çox böyük arada pərdə qoyublar. Ki, şagird öz problemini gedib ona açıq danışa bilmir ki, mama bilər və ya valideyn bilər hansısa bir mənfi reaksiya göstərər və ya buna kömək edə bilməz. Bununla əlaqədar peşəkar psixoloq Taciə Mehdisoyu belə valideynlərlə görüşünü təmin etdik ki, ən azı biz deyəndə tam real qəbul etmir valideynlərin əksəriyyəti bu bizim dediyimizi ki, peşəkar psixoloqun ağzından da onlar bu sözləri işləndən sonra ki, övladlarımıza yaxın olmalıyıq, ilk onlar bizə yaxınlaşmalıdır, biz onun problemini kənardan eşitməli deyilik. Yəni, belə deyim, yenə də hal-hazır ki, devirdə elə bir böyük problemlər bəzi ailələrdə var. Təbii ki, hamısına şamil etmək olmaz. Yəni, belə məlum olur ki, uşaqlar cəzalanmaqdan qorxurlar valideynlər tərəfindən. Bəs müəllim olaraq hansı cəza üsullarından istifadə edirsiniz? Sən bir direktorsunuz, həm də rəhbər olduğunuz təhsil ocağında müəllim kimi fəaliyyət göstərirsiniz. Yəni, cəzanın tərəfdarı deyiləm, belə deyək ki, ilk düzdür, çətin tərbiyə olunan şagird var. Amma ilk etapda sözlə başa salmağa, hansısa bir təcrübə ilə bu belə deyil, belə olmalıdır. Yəni, ilk sözlə tərbiyə etməyə çalışırıq. Təbii ki, bəzən olmayan bu sözlə tərbiyə olunmayan şagirdlərə də rast gəlirik. İçərisində, belə deyim, kontingentin çətin tərbiyə olunan şagirdlər var. Bu zaman artıq psixoloqun köməyi lazım olur, valideyni dəvət edirik. Ən azından belədir də, tək məktəb bacara bilmir. Bu dəqiqə şagirdin əqidəli, bilikli, savadlı ortaya çıxması üçün bir üç bıcağımız var. O üç bıcağın biri məktəbdir, digəri valideyn, yəni ailədir, digəri isə cəmiyyətdir. Bu üçü bərabər olarsa, biz istədiyimiz kimi üç bıcağın hər iki tərəfi yerində olarsa, yetişdirəcəyimiz vətənə layiqli övladlarımız həqiqətən gəlib çatır. Amma hansısa bir yerində olmayanda biz işimiz yarımçıq qalır sanki. Bu üç bıcağın tərəflərini, eləcə də
çətin tabi olan şagirdləri sizin işinizin çətin tərəfi adlandırmaq olarmı? Yoxsa bundan da mı çətin məqamlar var? Çətin məqamlar hər yerdə var. Sadəcə olaraq öhdəsindən gələ bilməyəcək çətinlik görmürəm. Yəni insanın əqidəsi, insanın iradəsi yerindədirsə, hər bir çətinliyi yəqin ki bir yol tapıb həll etməyə daim çalışırıq. Zəhra xanım, inkişaf etdirmək üçün mütləq şəkildə inkişafda olmaq lazımdır. Bəs siz müəllimin inkişafını nədə görürsünüz? Kontingentimin müəllimlərinin inkişafı üçün daim müəyyən bir kurslar olur. Təlim kursları, o cümlədən ixtisas artırma kursları, kənarda hansısa bir belə deyək ki, təlimlər daim onların həmin o təlimlərdə iştirak etməsini təmin edirəm. Hətta ola bilər o təlimlər ödənişli olur, hətta müəllim öz cibindən belə deyək ki, gedib iştirak edir. Ən azı bu elə bir dövrdə yaşayırıq ki, daim hətta elmin özü belə yenilənir. Hamı öz üzərində işləməli, mütaliə etməli, yenilikləri açıq olmalı və o yenilikləri gəlib sinif otaqlarında şagirdlərə tətbiq etməlidir. Deməli, şagirdin bugünkü bizdən gözləntisi, biz müasir şagirdlə işləyirik. Müəllim var, belə deyək ki, köhnə baza ilə gəlir, dərsə girir. O köhnə baza ilə deyir, şagird qulaq asmadı, şagird bunu etmədi. Bu dəqiqə müasir şagird bizdən köhnə bazanı tələb etmir. Hiperaktiv uşaqlardır, İKT dövründə tərbiyə alınmış və ya belə deyim də, elm texnikadan başı çıxan daim belə deyim, mütərəqqi şagirdlərdir. O şagirdin tələbatını ödəmək üçün onun qarşısına çıxacaq pedaqoq da onun qədər olmalıdır ki, ən azından şagirdin diqqətini cəlb etsin, yeni təlim üsullarından istifadə etməklə onun təhsilində müəyyən bir mütərəqqi rol oynasın. Bir də şagirdlər, bu təbii ki bizim də təcrübəmizdə var, fənləri biraz da müəllim olan sevgisindən sevirlər. Siz həm də müəllimsiniz, pedaqoji fəaliyyətiniz var. Şagirdlərinizin tədris etdiyiniz fənnə marağı necədir? Kimya fənnini tədris edirəm. Deməli, şagirdlərimin mənə belə deyim də ki, yaxınlaşanda deyəcəyi ən maraqlı söz. Müəllimə, dərsi kitabdan oxuyuruq, başa düşmürük, amma siz bir dəfə izah verəndə artıq o dərs ömürlük yadımızda qalır. İnanırsınız, belə deyək ki, 10-cu siniflər, 11-ci siniflərin şagirdləri nəyi deyirəm onu götürürlər. Bilirəm ki, gedib evdə mütaliə olaraq kitaba az baxırlar. Çünki yeni dərsliklərdə belə deyim ki, dilin çətinləşməsi bir balaca, kitab dilinin çətinləşməsi qarşımıza çıxır və bir pedaqoq olaraq da əsas məqsədimiz şagirdə verəcəyimiz biliyi onun başa düşəcəyi səviyyədə, başa düşəcəyi aydın nitqlə başa salmaqdır ki, mənim ən böyük fənnimi sevdirməkdə müsbət cəhətim kimya fənni daha rahat dildə, daha asan onların başa düşəcəyi dildə və aydın xırda təcrübələrlə belə deyim ki, göstərməklə fənnimi sevdirməyi bacarmışam. Bir müəllim olaraq fərqinizi hardasa hiss etdik, bəs liseyinizin, rəhbərin etdiyiniz liseyin digərlərindən fərqi nədədir? Liseyin 2007-ci ildə cənab prezidentimiz xüsusi istedadlı şagirdlərin potensialının üzərə çıxarılması ilə belə deyim ki, proqramı çərçivəsində açılmışdır və özünüz bilirsiniz ki, rayonda xüsusi istedadlı şagirdlərin sayı mütləq olaraq çox ola bilməz. Ən azından 170 şagird kontingentinə sahibik bu tədrisidir üçün. Deməli, liseyin digər tədris olacaqlarından ən böyük fərqi ən azı texniki və təbiət təmayılı olması, həmin o fənlərə ayrılacaq dərs saatının orta məktəblərdə dərs yükündən daha yüksək olmasıdır. Bundan əlavə, digər tədris olacaqlarından ən böyük fərqimiz aylıq sınaq imtihanlarıdır ki, şagirdə kitabça şəklində 120 sual baxır indi də belə deyim 8 əsas fənnin tədrisini yoxlamaq məqsədilə bütün siniflərdə bu sınaq imtahanları daim olur. Sınaq imtahanından sonra cavablar emal olunur və ümumi valideyn iclası hər ay şagirdin aşağı sinifdən 6-cı sinifdən tutmuş tam 11-ə qədər ki, valideyni hər ay onun hansı fəndən, hansı səviyyədə biliyi olduğunu görür. O cümlədən bu tək valideynə yox, dərs keçən müəllimin özü üçün də müəyyən bir diaqramlar çıxardırıq. Hər ay pedaqoq şurada həmin imtahanın nəticəsi təhlil olunur ki, müəllim bu şagird misal üçün bu fənni digər fənləri çox yaxşı yazıbdır, ən az 80% biliyi var, bir fəndən axsağı var. Artıq oradan mən də özüm duya bilirəm ki, şagird riyaziyyatı, fizikanı, belə deyim ki, yaxşı yaza bilirsə, kimya fənninin artıq tədrisində zəiflik varsa, bu artıq şagirdlik deyil. Bu, dərs keçən müəllimin, belə deyək ki, buraxdığı səhvdir. Və hər ay mütəmadi olaraq biz onları yoxluyuruq. Yəni, artıq yuxarı sinifə çatanda şagirdin qəbul imtihanda az nəticə topladı, az bal topladı, halları bizdə yaşanmır. Çünki mütəmadi olaraq bunu onun bilik səviyyəsi ölçülür ayda bir dəfə və daim onun üzərində zəif nöqtəsi üzərində işlənir və gələn aya artıq o zəifliyi yaradan qalxır. Ən böyük fərqlərimizin biri hal-hazırda bu dediyim sınaq imtahanı indi
kiməsə görə xırda bir şey görünə bilər, amma həqiqətən şagirdin gələcək fəaliyyəti üçün və ya bilik səviyyəsinin qavranılması üçün, onun məsuliyyətini aparmaq üçün çox böyük bizim dəstəyimiz olacaq vasitələrimizdən biridir. Bundan əlavə, şagirdlərimizin asudə vaxtını səmərəli keçirməsi üçün təşkil etdiyimiz dil qrupları, o cümlədən musiqi dərnəyi, ədəbiyyat belə deyək ki, dərnəyimizin fəaliyyəti əsas önəm verərdim ki, onların hər hansı bir obrazları canlandırılması, o cümlədən əsərlərimizin oxunmasıdır ki, əsas məqsədimiz ki, əsəri oxuyur, əsərdəki obrazı canlandırmağı bacarır ki, bu da şagirdlərimizin daim asudə vaxtının səmərəli keçirməsi üçün bizə lazım olan vasitələrdəndir. Kim sənə oğlan? Nə istəyirsən? İran şahının huzurundan qaçıb sizə pənah gətirmişəm. İranda sizi nə eləyirdilər ki? Bizə orada zülm eləyirdilər, xan həzrətləri. O cümlədən daim siniflər arası bilik yarışları, hansı sinifin digər sinifdən daha yüksək biliyə sahib olması, həmin bilik yarışına qalib olan şagirdlərin diplomlarla təltif edilməsi, hal-hazırda bugünkü yarışımızın diplomu stolun üstədində sabah yəqin ki təqdim edəcək. Deməli, bunlardır ki, şagirdin daim həvəs yaransın, oxunmağa, gələcək fəaliyyət üçün müəyyən bir stimul verici amillər deyə görürəm bunları. Zəhra xanım, müəllim həmkarlarınıza və müəllim olmaq istəyən gənc kadrlara nə demək istəyərdiniz? Peşəsinin vurğunu olmalısan müəllim olmaq üçün. Şagirdi öz balan, öz doğman kimi görməlisən və belə deyim ki, heç bir çətinlik səni qorxutmamalıdır. Yəni, müəllim olmaq həqiqətən çox ən çətin peşələrdən biridir deyərdim konkret halda. Bu peşəni seçməyə dəyər. Şərəfli peşədir. Şərəfli peşədir, bəli. Bu şərəfli peşədə də bütün həmkarlarıma uğurlar arzu edirəm. Həm pedaqoji fəaliyyət, həm rəhbərlik və bu onu tələb edir ki, siz günün çox hissəsini məhz burada iş yerində keçirəsiniz. Bəs asudə vaxtınızı necə təşkil edirsiniz? Harada tutursunuz, harada keçir zamanınız, vaxtınız? Demək olar ki, özümə vaxtım qalmır və bu dediyim sadaladıqlarımı etmək hətta həftə sonumun belə məktəbə sərf olmasına gətirib çıxarır. Asudə vaxtım demək olar yenə də buranın fəaliyyəti ilə əlaqəlidir. Belə məlum olur ki, biz verişimizin ikinci saatini də yenə şagirdlərin ətrafında davam etdirəcəyik. Bax belə, əziz tamaşaçılar. Birazdan yenidən sizinlə salamlaşacağıq. Bu dəfə isə qeyri-rəsmi hissəsində diqqətiniz bizdə olsun. Zəhra xanım, gözləndiyi kimi də məktəbdən çox da uzaqlaşmadığı özünüz bildirdiniz ki, gününüzün çox hissəsini məhz məktəbdə keçirirsiniz. Bu yormur mu sizi bu qədər eyni məkanda vaxt keçirmək? Bildiyiniz qədər bizim belə deyim ki, gün ərzində 24 saat bizə azlıq edir. Öhdəmizə qoyan işləri yerinə yetirmək üçün. Hətta bəzən günün sonu sabah edəcəyim işləri və ya bugün yekunlaşdırdığım işləri fikirləşəndə, bəzilərini çatdırmadığımı düşünəndə, görəsən gün 24 yox, daha böyük saat olsaydı necə yaxşı olardı deyə fikirləşirəm. Təbii ki, yormur. Niyə? Çünki peşəmizdən, işimizdən, vəzifəmizdən zövq alırıq və hər birimizin ali vəzifəsidir ki, gələcək şagirdlərimizə yetişdirəcəyimiz vətəndaşları layiqli yetişdirə bilək. Hal-hazırda da bizim asudə vaxtımızı, ki, dərsdən sonraki vaxtımızdır. Gördüyümüz şagirdlər də Şahin hərbi oyunlarına hazırlaşırlar. Bizim 10-cu, 11-ci sinif şagirdlərimizdir. Hal-hazırda aprel ayında rayonda keçiriləcək hərbi Şahin oyunları var. O oyunlara hazırlaşırıq. Təbii ki, dərsdən sonra olacağı üçün, belə deyim ki, hər bir rəhbərim, o cümlədən özüm, digər rəhbər işçilər də hər biri onların üzərində durub bu işlə məşğul oluruq. Ən öndə bizim vəzifəmiz hərbi vətənpərvər ruhunda şagirdlərimizin hazırlanmasıdır, mənə ilə gəlir. Narahat edən nəsə var mı? Ona görə mi bu məqama xüsusi vurğulayırsınız? Özüm hərbiçi qızıyam. Atam təqaüddə olan mayor olaraq belə deyim ki, təqaüddədir hal-hazırda. Elə onun belə deyim tərbiyəsidir ki, daim vətənə sadiqlik, düşmən tapdağında olan torpaqlarımızın tezliklə azad olunması ruhu ilə döyünür ürəyimiz. O cümlədən də bu məqsədimizi daim şagirdlərimə aşılamağa çalışırıq ki, onlar da gələcəyin əsgərləridir. Artıq indidən hərbi ruhda böyüsünlər.
Zərə xanım, adətən gənclər giləyüzar edirlər ki, biz monoton həyatı sevmirik, istəyirik həyatımızda rəng olsun. Xüsusilə olaraq bölgədə yaşayan, fəaliyyət göstərən fəal gənclər bu yöndə belə deyək, çətinliklərlə üzləşdiklərini bildirirlər. Amma siz bunun fonunda sanki bu fikrin üstdən xətt çəkirsiniz. Məktəb, məktəb, yenə də məktəb. Həyatda da mı belə sakitsiz, yəni sakitliyi sevən, monotonluğu sevən insansız? Əslində monoton deməzdim, çünki niyə həqiqətən gün ərzində gedəcək prosesləri görsəz, daim hər həftə belə deyim, bilik yarışları məktəb daxili keçirdiyimiz və ya rayonda və ya respublikada keçirilən müsabiqələrə qoşulmaq, daim həvəslə o müsabiqənin birindən geri tutub digərinə artıq stimul verir ki, biz artıq burada yer tutub digərinə hazırlaşmalıyıq. Monotonluğu heç görməmişəm. Düzdür, işdən evə, evdən işə bir balaca indi kiməsə görə monotonluq gələ bilər. İş yerində görəcəyimiz işlər eyni deyil. Hər gün, hər həftə yenilik axtarırıq, belə deyək ki, daim inteqrasiyaya xaricdə gördüyümüz təhsil sistemində gördüyüm yenilikləri tətbiq etməyə çalışırıq mən və mənim kollektivim. Həyatda necə insansınız, xasiyyətcə? Çılğınsız, sakitsiz? Nə özünüzdən çıxarda bilər sizi? Əslində əkizlər bürcüyəm, o dediyinizin hər ikisi məndə var. Bir əkizlər baxır də qarşınızda yerinə, dayanır. Baxır yerinə, olur sakit, olur çılğın, belə deyək ki, hələ özüm-özümü çözə bilməmişəm. Mən düşünürəm ki, mən də əkizlər bürcünənəm və düşünürəm ki, mən sizin kimi hansısa bir gənclərlə bağlı, xüsusi bir məsuliyyəti çəkisi olan bir vəzifədə ola bilmərəm, çünki tez-tez fikir ayrılığı yaşayırıq. Fikir ayrılığı yox, belə deyək, da ki, hər hansı bir qərar verməmizdən qabaq tək burada bir nəfərdən aşmır. Kollektivin bütün rəhbər işçiləri ilə o fikri bölüşürük, müzakirə edirik. Belə bir şey etsək, şagirdin gələcəyi üçün necə olacaq? Bu müsabiqəyə qoşulmaq istəyirik və ya bu layihəni reallaşdırmaq istəyirik. Bu bizə gələcəyə müsbət nə verir? Onu müzakirə etdikdən sonra ortaq qərar veririk. Yəni sırf mənim fikrimlə olmur bu. Yəni fikrinə önəm verdiyiniz, güvəndiyiniz insanlar var. Təbii ki. Eyni kollektivdə çalışırsınız. Bəli. Bunun özü də bir uğurdur. Şagirdlərin dərsdən sonrakı qayğıları necə? Maraqlanırsınızmı? Maraqlıdırmı sizin üçün? Yoxsa düşünürsünüz ki, mənim şagirdlərimin elə dərs həyatda mənim üçün maraqlıdır? Demək olar ki, dərs saat 1-də və ya 2-də bitir, amma həftənin hətta şənbə bazar günü də gəlib liseyin otaqlarına baxarsınızsa, həmin şagirdlər yenə də bizimlədir. Deməli, dərs 1-də 2-də bitməsinə baxmayaraq 6-ya qədər məşğələlərimiz davam edir və şagird evinə, belə deyim də, tam dərsini məktəbdə hazırlanmış formada 6-da buradan buraxılır. Demək olar ki, ən azından artıq məni başa düşdünüz ki, asudə vaxtım özümə çox qalmır. Niyə? Günün 8 tamamdan axşam 6-ya qədər demək olar ki, məktəbdə keçir və şagirdlərin üzərində. Və təbii ki, o dediyiniz sualın cavabı olaraq şagirdin günün belə deyək də az bir qismi məktəbdə olsa, daha böyük hissəsini evində keçirir. Amma bizdə elə deyil. Yəni daim diqqətimizdədir. Arzuladığınız həyat budurmu? Yəni arzusunda olduğunuz həyatı mı yaşayırsınız? Yoxsa məcburiyyətdirmi? Və yaxud da peşə sevgisidirmi? Əslində məcburiyyət deyil. Arzusunda olduğum daha müasir bina deyərdim, daha müasir avadanlıqlar, şagirdlərə daha yeni elmin, texnikanın inkişafını daha fərqli çatdırmaq istəyərdim. Belə böyük arzularımız var. Sadəcə uyğunlaşmış binadır. Yox, mən bir Zəhrə xanım olaraq, Zəhrə xanımın həyatı, yəni öz arzuladığı həyatımı bugün? Bəli, elə demək olar ki, şagirdlərimizə doğru əqidəli şagird yetişdirmək ən böyük xəyalımdır. Tək şagird yox, cəmiyyətə yararlı, faydalı şəxslərin verilməsi, ötürülməsi, sırf normal vətəndaşların yetişdirilməsi mənim bir arzumdur. Zərə xanım, daha nə var maraqdarənizdə? Təhsili bildik, məktəbi bildik, şagirdləri bildik, bir musiqi zövqünüz, sevimli kitabınız, sevimli filminiz, hansı ki bunu şagirdlərinizə də tövsiyə edirsiniz ki, bu şəxsi dinləmək olar, bu kitabı oxumaq vacibdir, bu filmə izləmək daha vacibdir. Var mı belə bir seçiminiz? Şagirdlərimə daha çox, təbii ki, mənim də belə deyim də ki, balaca olanda Azərbaycan filmlərini belə deyim, izləməyi, yəqin ki, o uşaqlıq yaşlarının belə deyək ki, psixologiyası, Azərbaycan filmlərini daha az izləyirdik. Və indi də sonradan artıq böyüdükcə insan anlayır ki, sırf birinci özümüzə aid olan milli mənəvi dəyərlərimizi biz duymalıyıq. Şagirdlərimizə ilk tövsiyəm sırf özümüzə aid milli musiqimizi, milli kinoları belə deyək ki, izləməyi daim tövsiyə edirəm. Hətta desəm ki, şagird onu izləsin deyə ayda bir dəfə xüsusi filmlərdən ibarət bilik yarışı təşkil edirik. Fragmenti verirsən, burada kim belə deyək, nəyi səsləndirəcək? Fragmentdən hansısa kinonun
kimdir rejissoru? O tipdə bilik yarışlarıdır. Ayda bir dəfə edirik ki, ən azı şagird indi biz dedik, onu etdimi yoxlamaq məqsədi ilə. Ki, şagirdlərimizi milli mənəvi ruhda böyütmək daha, belə deyək ki, bizim üçün stimul verir. Şəxsi həyatla bağlı bir qədər danışaq. Vaxt qalır mı? Vaxt ayırmaq mümkündür bu qədər gərgin iş qrafikindən sonra? Bayaq 24 saat mənə yetmir deyəndə elə bunu nəzərdə tuturdum. Günümün əksər hissəsi işimə sərf olunub, təhsilimə sərf olunub. Şəxsi həyatda demək olar ki, vaxtım Subaysız. Qalmır. Bəli. Və düşünürsünüz ki, istədiyiniz ailə modelini qurmaq üçün sizə vaxt lazımdır və sizin üçün hələ ki, ən vacib olan karyerada uğurlar qazanmaqdır. Mənə belə məlum oldu. Haradasa doğru vurğuladınız. Və sonda bir sualım olacaqsa, ənənəvi sualdır. Hər bir kəsin, hər bir gəncin uğura aparan yolda bir onun da uğur sənsən dediyi şəxslər olur. Zəhrə xanım üçün kimdir? Belə bir şəxs varmı? Düşünürsünüz ki, uğur bu şəxsi, bunun həyatıdır və onun uğur hekayəsi sizin üçün bir stimuldur. Əsas biz gəncliyin belə deyim özünə təcrübə olaraq stimul götürə biləcəyi şəxsiyyət yeganə Ulu Öndər Heydər Əliyevi görürəm. Amma belə deyək ki, təbii ki o dahi şəxsiyyətin həyat yaradıcılığı, onun siyasəti, onun taktikalarını izlədikcə onun necə uzaq görən olduğunu duymaq daha belə deyək də hər birimizə aydın məsələdir bu. Təbii ki özümüzə belə deyim uğurlu insan olaraq önlərimi görürəm. Amma bundan əlavə yenə də gənclər içərisində həqiqətən yeni texnologiyaların, yeni inqilab edə biləcək, öz üzərlərində işləyəcək yeni gənclər görürəm gənclik içərisində. Təbii ki, onların da daim uğurlarının nədə olduğunu araşdırıram ki, və özümüzə də tətbiq etməyə çalışaq. Bizim üçün isə bugünlük və bu həftəlik uğur sizdir. Zəhra Zeynalova, çox xoş oldu bizim üçün sizi tanımaq, sizin uğur hekayənizi və həyat hekayənizi tamaşaçılara çatdırmaq. Əziz tamaşaçılar, bugün sizi Göygöl rayonundan liseydən salamladıq və elə həmin liseyin həyətindən də sağollaşırıq sizinlə Zəhra Zeynalova tanıdıq liseyin direktorunu. Növbəti səfərimiz hər olacaq və hansı uğurlu gənclə tanış olacaqsınız bunu bilmək üçün isə KPS televiziyasına kökləməniz kifayət edir. Allah amanında qalın.